iki yüce son sözünü. Hakkınızı helal edin. Allah bize bu zaferi bahşettiği için Allah'a borçluyuk. Bu şehitlerimize borçluyuk. Allah şehitlerimize gani gani rahmet eylesin. Çalınmasa silahınla sen ölümü asker vetene asker o can emaneti o de Məhfəldaşlar, bu günləri qəhrəman şəhidimiz Atəm Əliyev, polkovnik leytenant biz dəfn edirik, son mənzilə yola çağırırıq. Torpağı uğrunda, vətəni uğrunda və sevdiyi bayrağı uğrunda şəhid olmuş Atəm Əliyev övladına bu bayrağı təqdim edir. Allah rəhmət eləsin. Onun bir sözü mənim qulağımda hələ demək olar getmir. Dedi mənim elə yoldaşlarım şəhid oldu aprel döyüşlərində. Ayqa deyir, məqaqa deyirdi. Ayqa, mən gecələr rahat yata bilmirəm. Nədirsə, çox nəyi rahatam. Məndə deyir, əsas, indi deyir məndə qısas hissi deyir oyanıq. 27 sentyabr 18-30 radələrində belə zəng elədi ki mənə. Biz müharibəyə aparırlar. Ailəmə müğayyət o da, anam, bacın sənə əmanətdir. Ondan bəri xəbər olmadı. Mənə dedi ki, narahat olma, hər şey yaxşı olacaq. Bildiyim qədər danışacam səndən. Fürsət tapsam danışacam. Elə o deyəndən... Yeah.